Fotoğrafya yani özü bir senet kimi çok özel senetti. Çok öyle bilir yani fotoğrafya hasantı ama fotoğraf olmak çetindi. Yani o momenti tutmak çetindi. Orada momentleri tutmak lazımdı. Işığı bilmeye lazımdı. Gülümsemeye lazımdı. Güzel yani foto çok güzel senetti. Hal-hazırda bizde Bakı'da çok fotoğraf var. Yani ben bakarım halal olsun. Cavanlar inkişaf edirlər, işləyirlər öz üzərində. Kimdəsə alınır, kimdəsə alınmır. No, əsas odur ki, çoxu demək olar yerində dayanmır, işləyir. Gecə, gündüz, ölüm, gözəllik, sevinç, kədər. Həyatdakı bu vəhdətləri görmək və qeydə almaq bacarığına sahib olanlardır fotoqraflar. Fotoqrafiya demək olar ki, sərhədsiz inkişafa malik bir sahədir. Yeniliklərlə zəngin olan bu sahəyə günümüzdə də ölkəmizdə olan maraq çoxdur. Hazırda ölkəmizdə kifayət qədər peşəkar fotoqraf var. Onlar arasında beynəlxalq müsabiqələrin qalibləri də az deyil. Fotolar həm də yaşanılan gözəl anların sənədidir. Mümkün qədər bu anlarımızın fotokameraların obyektivində gözəl əks olunmasını istəyirik. Yalnız fotoların deyil, həyatımızın da gözəl olması ümidi ilə. Orxan Şükür, İsa İsmailov, Space.